Belçika'nın Mons şəhərində NATO'nun əməliyyat imkanları konsepsiyası proqramı çərçivəsində illik konferans keçirilib. NATO'nun müxtəlif qərərgahlarından olan nümayəndələrin, eləcə də Azərbaycan ordusunun hərbi qulluqçularının iştirakı ilə keçirilən konferansda ölkəmizin proqramdan geniş istifadə etdiyi və tərəfdaş dövlətlər arasında qabaqçıl təcrübəyə malik olduğu vurğulanıb. Hərbi dəniz qüvvələrinin ortaq qüvvələr birliyinə bəyan edilmiş dənizdə qadağa əməliyyatları üzrə Göyərtə Axtarış Qrupu Türkiyədə keçirilən dənizdə qadağa əməliyyatları üzrə ikinci səviyyəli özünü qiymətləndirməsi təlimində müvəffəqiyyətlə iştirak edərək döyüşə hazır bölmə kimi qiymətləndirilib. Uğurlu iştirakına görə hərbi qulluqçularımıza sertifikatlar təqdim edilib.